Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Bu günləri biz daha bir problemli çətinliklər içində yaşayan bir ailədəyik. Laçın rayonunun Əhmədli kəndindən Musayev Sabir Hətəmxanovunu elindəyik. Hatırladım ki, dayı və xanımı hər ikisi nit qüsurludur və eşitmə və danışma qabiliyyəti yoxdur. Amma buna baxmayaraq, bu ailədən iki oğul, biri hal-hazırda Kəlbəcərdə, döyüşlərdədir, yəni xidmətdədir. Digəri isə 4 gün komada qalaraq hal-hazırda qazidir. Qazi qardaşımız hal-hazırda, bax, ayağı bu vəziyyətdədir. Bax, sağ olsun, cənab prezidentimiz, bizim belə qardaşımızı əməyini dəyərləndirərək ona cəsur döyüşçü medalı vermişdir. Xatırladım ki, qardaşımız 7 nəfər əsker yoldaşı ilə birlikdə ermənilərin 2 postuna alaraq 50 nəfər şəxsi heyətini məhv etmişdir. Və yanına düşən müləmiyyət nəticəsində bax gördüyünüz bu duruma qalmışdır. Bugün qardaşımın qəhrəmanlığından danışmayacağım. Amma bu ailəyə qarşı məmurların laqeydliyindən ətraflı bildirəcəm. Ailə Bərdədə daxalda yaşayırdı. Məcburi köçkünlər Tətədə dikilmiş, məcburi köçkünlər üçün qəsəbədən növələn kənar evlə təmin olunur. Hətta evin belə pəncərəsi bax oradan qırılıb, smes tipli raketin atdığı mərmilərdən bax, ev bu vəziyyətdə yaşayır. Təəssüf olsun ki, iki övladı, hər bir də olan və belə bir xəstə olan ailəyə jirkin istisi 10 manat verib bir şişə belə gətirib sağlayıb. Sanki onca manatlar yoxmuş. Bu boyda sərvət nə bu məmuran? Problem odadır ki, Laçın rayon icra hakimiyyəti və şəxsən Aqil Nəzərli, həmçinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəhbərliyi bu ailəni heç qapısını döyməyib. Heç bunlara bir təşəkkür belə eləməyib. Heç olmasa əllərində, yəni iki oğlun ola, ikisi də hərbidə ola, biri qazi ola, biri hal-hazırda Kəlbəcərdə ola və belə bir ailəyə baş çəkməmək. Nəinki məmur məsuliyyətsizliyi, mən deyərdim, həm də bir, nə bil, demirəm. Onu ürəyində deyirəm. Eyibdir, a qardaş, gəlin bir maraqlanı. Və unutmamışkən, deyim ki, Laçın rayon icra hakimiyyətinin başçısı bunlara 200 manat oğlunun adına, qazi olan oğlunu, bax, gördünüz, əyəli bu vəziyyətdə olan oğlanın adına 200 manat banka pul göndər ki, geçsin onu alsın. Oğlan, ay, yeriyə bilmir, Bakıdadır. Keçə dəfə mən bir qazını çəkmişdim, həmin Aqil Nəzərli ona 200 manat pul göndərmişdi. Qazi qardaş dedi ki, mən başına dəysin o icra batsın o pul. Mən tulaz adam o, mənim sümiyyatı qabama get, bankdan götür. Kişi deyil, gəlsin, otursun qabımla, gəlsin evimə, çaymışdır. Yaşaq konvertdə də 200 yox, ya da 100 manat qoysun, deysin, bunu da səhə gətirmişəm. Yoxsa mənim niyə ki, başa düşmürəm, bankı adıma vurur ki, get oradan götür. Mən qaziyəm. Mən gedib bankın qabağında saatlarla boynumu keçəm ki, mənə batçı 200 manat pul göndəriyim. Nə bilim? Kanistirdə benzin satanlardan, nənəsi erməni olanlardan, babası ermənilərlə gedib qoyun otaranlardan nə gözləmir var zaten bu ölkədə. Nə gözləmir var? Başqa nə gözləmir var? Və xatırladım ki, dayımızın qardaşı da yanındadır. Zəhmət olmasa, Laçın rayon icra hakimiyyətindən maraqlanan olmayıb ki? Yox, olmayıb. Dediyim kimi 200 manat göndəriblər, o da heç kəs görməyib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə maraqlanan olmayıb ki? Yox. Heç gəlib maraqlanan olmayıb. Heç. Gəlin siz əyləşin. Və necə qalırlar bunlar, necə yaşayırlar? Bəs iki oğlu var, biri Kəlbəcərdə, biri də Bakı Sağlamlıq Mərkəzində, xəstəxanada qazidir. Necə yaşayırlar? Çox çatın, hər gün Bərdəyə gəlmək məcburiyyətindədir bu adamlar. Niyə? Qulaq eşitmir, evdə də yiyəsiz. Hə. İki oğlu var,
Biri paramparça, biri də Kəlbəcərdə. Aha. Deyirsiniz, yəni müharibə zədə olar, deyir, xəbəriniz olmaz da, gəlirsiniz. Qorxurlar da, bu adamlar qala bilmirlər burada. Xahiş edirlər ki, dövlətdən, hökumətdən, ali başkomandanımızdan. Aha. Ki, onun oğlunu hərbi xidmətini bitirib, döyüşlərdə də iştirak edib. Kəlbəcər uğrunda medalla da tərtib olub. Onu boşlasınlar, gəlsin, bu adamlara yeyə dursun. Birazdan da qardaşı gələcək qazi, ya birinci qrup, bəlkə də hələ aşağı. Bu adamlara bir yazıqları yazsın. Hə, sən istəyirsiniz ki, övladın bıraqsınlar da, gəlsin atasını, gəlsin sahib dursun. Mən biləm, cənab prezidentin axı öyle bir sərəncamı var. Var, deyirlər ki, birinci qrup, birinci qrupda hazırdır, yoldadır. Bu ikinci qrupdur, o üçüncü qrupdur. Birinci qrupda hazırdır yolda. Buna üçüncü qrup verirlər. Ha, deyirlər gələk bunlar biri, kimsə birinci qrup olsun. Niyə bunlar bizim üçüncü qrupdur ki? Lağkardır ona görə. Yox, birinci qrup olmalıdır, mən bilirəm onlar. Yox, birinci qrupda. Ha, nə bilim, bu da buna qalmadır. Birinci qrupda hazırdır, Bakı Sağlamlıq Mərkəzindədir. Nətər döyüşü. Ha, nətər, göstər. Bəyəkçi kim, ha, ha. Gel görüm, gel, ha. Gör. İlahi, sən həyata bax. Cənab prezidentin hesabına millətləri yiyənlər. Bir kişi qədər ona. Nə deyərlər, belə etimad göstərmir. Cənab prezident dəfələrlə deyir, gidin belə ailələrə bad çəkin, gidin belə ailələrə diqqət göstərin. Amma siz gəlib baxmırsınız, ayıb olsun. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin rəhbərliyinə, Laçın Rayon İcra Hakimiyyətinin rəhbərliyinə. Fəxr edirsən mi? Götür, şəkili də götür, qoy görsün. Çayını içən olub mu bir gəl? Gəlməyiblər. Bəs necə dolanırsan? Necə dolanırsan? Nə yiyirsən? Nə içirsən? Çox çətin, deyiləmi? Burada qalırsın. Fəxr edirsiniz ki, oğlum var. Amma əlləri satmır. Dəyərli dostlar, videomuzu bəyənin və paylaşın ki, bu ailələrin dərdi işləsin və üzr istəyirəm. Bunlar telefon işlətmədiyindən sizin nömrənizi deyin görüm, siz bunun qardaşısınız da. Bəli. Özünüzü təqdim edin. Musayev Baxşiyə Şətan Xanoğlu. Musayev Baxşiyə Şətan Xanoğlu, hə, buyurun. Telefon nömrənizi deyin, yəni ailəyinə əlaqə saxlam olsun. 050. Aha, 050. 417. 417. 2355. 2355. Və ailə Tərtər rayonunun Şıxart qəsəbəsi. Bina 30, mənzil neçədir? 26. Mənzil 26-dır. Hər birinizdən xahiş edirəm, belə bir igidlər çıxmış bu belə valideyni ziyarət eləmək məncə hər birimizin vəzifə borcudur.